Ermənilər yenə də isterik adadılar, çünki Azərbaycana qarşı növbəti təxribat Moskvada uğursuzluğa düçar oldu. Belə ki, Rusiya Dövlət Şərq Xalqları İncəsənəti Muzeyi erməni rəssam Edmund Petrosyanın Dağlıq Qarabağın Sirləri adlı sərgisinin adını dəyişərək, oradan Dağlıq Qarabağ təxribat xarakterli ifadəni çıxarıb. Xatırladaq ki, iyunun 7-sində Dağlıq Qarabağın Sirləri adlı sərgidə Edmund Petrosyanın əsərləri təqdim olunub. Sərginin açılışında Moskva Erməni Muzeyinin əməkdaşları da iştirak ediblər. Lakin daha sonra Şərq İncisənəti Muzeyinin saytında sərginin adı Edmund Petrosyan Sirlər olaraq təqdim olunub. Bununla yanaşı sərginin təsvirində Stepanakert adı Xankəndi ilə əvəz olunub. Ermənistan mətbuatının məlumatına görə sərginin kuratoru Lidiya Rastavçova Rusarminfaya müsahibəsində sərginin adının dəyişdirilməsi ilə bağlı qərarın elə həmən gün, yəni iyunun 7-sində verildiyini bildirib. Mən bu işə qarışmıram, siyasətlə məşğul olmuram. Direktor bəzi düşüncələrə əsasında bu adı dəyişdirmək qərarına gəlib deyə o bildirib. Görünür, muzeyin direktoru erməni ifariyasının təsiri altında muzeyin imicini aşağı salacaq, siyasi səhvə yol verməmək qərarına gəlib.